Göyçayda fərdi yaşayış evi yanıb. Hadisə rayonun Çərəkə kəndində qeydə alınıb. Kənd sakini 1936-cı il təvəllüdlü Musayev Etibar Musaoğluna məxsus ümumi sahəsi 250 kvadrat metr olan 4 otaqlı mənzildə baş verən yanğının söndürülməsi üçün əraziyə Fövqəladə Hallar Nazirliyinin Göyçay və Ucar rayonlarının dövlət yanğına mühafizə hissələrinin 4 yanğını söndürən avtomobili və canlı qüvvəsi cəlb olunub. Hadisə zamanı ev və içərisindəki əşyalar tamamilə yanaraq külə dönüb. Hadisə zamanı xəsarət alan olmayıb. Hazırsa mən həyatda eşiydim, gördüm səs gəldi, partlayış verdi. Mən də 101 kilometrin yıldım, yürüdüm bura, gəldim, yürüdüm, alıb, yox, hər şey yanıb. Musayev Etibar, İsaoğlu, qonşumuz. Yani bilmirəm, bir də işıqdandı, amma evdə heç bir şey qalmayıb, hamısı yanıb, heç bir sənət çıxarılmayıb, hamısı təhlükə yanıb, tək kül olub. Bilmədiyimiz, zanıqanlı orada oldu, yoxsa lafıqdan oldu. Kapı lazım dedim, gördüm lan bir şey şart bile. Oradan geldim hemen o çubuk. Şurada yan bırak. İstedim ki köyleğimi götürdüm. Köyle köyleğim demiş. Sağdım bağdım bile koluma bırakmadım kalmıştım. Bir anda gördüm ufada lamışka. Apıştı lamışka çıkarıyor. Işıldı. O lamışka patladı. Patladı, istedim kaçam gördüm sen düz tökülü tepemden. Yıkılıp yere yuvarlandı kapıdan şöyle. Kapıdan da yıkıldı. Yanğının hansı səbəbdən baş verdiyi hələ ki məlum deyil. İlkin ehtimala görə yanğına səbəb qısa qapanma olub. Faktla bağlı araşdırma aparılır. Mirqəmər Mənsimova, Rəşid Rəsul, Asiman Səlimov, Səs TV, Göyçay.